Hey, dayanın, hara gedirsiz belə? Mən sizə iş tapşırmamışdım ki. Ey qüdrətli tənrətni, biz işimizi görürdük, birdən Tural adlı bir oğlan gəldi və heç nədən məni vurdu. Tural, dayan! Tənrətni qabaqdadır, işini indi bitirə bilərəm. Dayanmaq vaxtı deyilsəm, ha? Tural, biraz qabaqda robotlar dayanıb, sayılar da çoxdur, tələsmə, plan qurmalıyıq. Haklısan Sema. Dinleyek görün bunlar ne danışırlar. Sonra bir plan kurarık. Demek Tural geldi. Yanında da bir kız var yəqin ki. Onlar bizim dünyadan değiller. Düzdür. Bizim dünyadan olana oxşamırlar. Hələ əlində nəsə məhlul var idi. Onu içdi, sonra gücləndi. İşə bir bax. Deməli Alisanın sehirli məhlullarını tapıblar. Tamam. Sizə yeni tapşırıq verəcəm. Buldu götürüb gedirsiniz keçmişə. Turalgili məhlulu tapmadan öncə tapırsınız və məhv edirsiniz. Anlaşıldı? Bir söz deyəcəm, ancaq əsəbləşməyin. Dağüstü limana məsafə uzaqdır. Həm Turalgildən qorxuruq. Siz öz pultunuzu bizə verə bilərsinizmi? Yaxşı. Alın pultu, ancaq cəld gedin. İşi tamamlamamış da geri qayıtmayın, ha. Bu iş oldu bilin. Gedib onları yox edib qayıdacağıq. Jale, gəl əlimdən tut. Keçmişə səyahət edəcəyik. Səma, sən də eşitdin nə dediyini? Keçmişə qayıdıb bizi yox eləsələr, indiki zamanda da yox olacaq. Təcili bir şey fikirləşməsək, sonumuz gəldi. Tural, gəl gedək çox bilmişin yanına və ikinci pultun yerini öyrənək. Kömək edə bilsə ancaq çox bilmiş dayı edər. Vaxt itirmək olmaz. Təcili ora çatıb pultu götürməyimiz lazımdır. Çünki həyatımız o pultdan asılıdır. Səma, gəldik çox bilmişin məkanına. Yəqin gələr birazdan. Ooo, uşaqlar, siz yenə məni görməyə gəlmişsiniz. Necə kömək edim sizə? Çox bilmiş dayı, bizə keçmişə qaytaran pult lazımdır. Deyilənə görə dağüstü limanda yerləşir. Ora necə gedə bilərik? Bizə kömək edin, çox bilmiş dayı. Hə, ora getmək üçün birinci sağdakı cığırla 500 metr irəli addımlamalısınız. Sonra yol ayrıcından sağa dönüb 300 metr qabağı, sonra tikanlı məftillər olan təpəyə qalxırsınız. Oradan üzü aşağı cığır ilə gedir, o cığırla hardasa 2 kilometr düşürsünüz və sağ çınqıllı yolla gedirsiniz. Sonra dağ çıxacaq qarşınıza. O dağa qalxmaq lazımdır. Dayanın, çox bilmiş dayı. Siz nə elədiniz? Bizim ora çatmağımız demək olar ki, mümkünsüzdür. Ancaq kömək eləsəydiniz, həyatımızı xilas edərdiniz. Mən sizi apara bilərəm. Möhkəm durun, çünki gəlirəm. Bu da dağüstü liman. Dediyiniz pult bu otaqda yerləşir. Siz axtarın, mən isə sizi burada gözləyəcəyəm. Çox sağ olun, çox bilmiş dayı. Bu yaxşılığınızı unutmayacağıq. Pultu tapıb gəlirik. Səma, bu pultun üstündə YouTube düyməsi var. Bir də ki menyu və seçim düymələri. YouTube düyməsinin bizimlə nə əlaqəsi ola bilər ki? Anlamadım.
Tural, çox qəribədir. YouTube düyməsi orada niyə olsun ki? Gəl çox bilmiş dayıdan soruşaq, görək o nə deyir. Orada aşağıda dəftər qələm görəm. Məktəb üçün lap darıxdım. Görürəm, pultu tapmışsınız, uşaqlar. Mən sizə keçmişə qayıtmaq üçün məsləhət verəcəm. Keçmişdə səhv addım atsanız, o sizin gələcəyinizi də dəyişə bilər. Ona görə də çox ehtiyatlı olmaq lazımdır. Çox bilmiş dayı, siz mənə deyin zəhmət olmasa. Bəs bu pultun üzərində YouTube düyməsi var. Bizim dünyada YouTube çox tanınmış video platformadır. Bəs bu düymənin sizin dünyanızda anlamı nədir? Uşaqlar, mən sizə keçən səfər də demişdim. Bizim dünya sizin dünyanın güzgüdəki əksidir. Bu sözümün mənasını özünüz tapmalısınız. Daha çox məlumat verə bilməyəcəyəm. Güzgüdəki əksi? Mən bir şey fikirləşdim. Gözlüyün, kağıza bir söz yazım, gəlirəm. Səma, hara getdin? Mən heç nə anlamadım. Nə tapmısan ki? Tural, əlimdə yazdığım sözün güzgüdə olan əksinə diqqətlə bax. Tenretli sözünün güzgüdə əksi internet sözünü verir. Əgər düz başa düşürəmsə, o zaman biz bu dəqiqə internetdəyik. Səma, sən dediyin doğrudursa, o zaman biz həm də YouTube-dayıq. Deməli, bizi minlərlə insan izləyir. Səma, bəs biz indi nə edəcəyik? İnternetdən necə çıxacaq? Gərək birinci keçmişə qayıdıb özümüzü xilas edək. Sonra da internetə necə qurtulacağımızı fikirləşərik. Bu iş heç də yaxşı olmadı. Əgər düşmən internetdirsə, YouTube-da ola-ola ondan gizli nə plan qura bilərik ki? Ay Tural, işimiz çox çətindir. Heç nə bilmirəm, ay Səma. Bu səfər deyəsən doğrudan da sonumuz gəldi. Məncə plan qurmadan hərəkət etməliyik ki, internet bizim gələcək addımlarımızı tuta bilməsin. Çox çətindir, ancaq mümkünsüz deyil. Biz burdan sağ çıxacağıq.